Kadrlar paytaxtın Nəsimi rayonu Bülbül prospekti 18-30 ünvanından, daha dəqiq desək, Azərbaycan Kinematografçılar İttifaqının qarşısındakı ərazidəndir. Burada səkinin bir hissəsinin və yaşıllıq zolağının məhv edilərək qanunsuz parklanma yerinin yaradılması uzun zamandır sosial şəbəkələrdə müzakirə mövzusudur. Aldığımız ilkin məlumatlara əsasən qanunsuz parklanma yerinin ərazisində vaxtilə iri gövdəli ağac olub. Lakin o bu ilin mart ayında yerindən çıxarılaraq Azərbaycan Respublikası Kinematografçılar İttifaqı üçün burada parklanma yeri salınıb. Hazırda qanunsuz parklanma yerinin aradan qaldırılması ilə bağlı tədbirlər görülür. Burada ağac var idi, çinar ağacı. Bax belə 3 çinar idi bunlar. 3 çinar ağacı idi və bir gün gəldik, gördük ki, çinar yoxdur. Sabahsı günü buranı bu vəziyyətə gətirdilər. İri gövdəli ağacın kəsilməsi və qanunsuz parklanma yerinin yaradılmasında isə Kinematografçılar İttifaqının səbəbkar olduğu bildirildi. Biz məktub əsasında Ekologiya Nazirliyinə müraciət eləmişik. Ekologiya Nazirliyinin ekspertiza idarəsi gəlib baxış keçiriblər. Rəy veriblər ki, bəli, bu ağac quruyubdur və burada insanlar üçün təhlükə yaradır. Ekspertizanın rəyindən sonra ağacı gəlib kəsiblər. Parking sistemini biz yaratmamışıq. Biz müraciət eləmişik. Yəqin ki, müraciətə müsbət cavab verilib deyə gəlib yaradıblar. Aidiyyatı qurumdan bildirildi ki, burada parkingin yaradılmasına müsbət rəy verən və prosesi icra edən qurum Bakı Şəhər İcra Hakimiyyəti və Bakı Nəqliyyat Agentliyidir. Nə Bakı Nəqliyyat Agentliyinə, Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən bura müsbət rəy verilməyib. Dəfələrlə burada bu bordyorlar çıxarılanda da biz müdaxilə elədik. Heç bir rəsmi sənəd olmadan həmin parking yerini düzəldiblər. İndi müəyyən araşdırmalar aparılır, həmin o park yerinin düzəlməsini hansı təşkilat tərəfindən düzəldilib. Ağacların qanunsuz kəsimi və qeyri-qanuni parklanma yerinin yaradılması ilə bağlı müvafiq araşdırmalara isə dövlət başçısının tapşırığına əsasən başlanılıb. Niftullah Məmmədli, Zehra Cazadoğlu, Rauf Məmmədov, Az TV Xəbər.